Dünyada bu gün yaşadığımız ən böyük problem qlobal istiləşmə deyil, nüvə istiləşməsidir. Hansısa səbəbdən qərbdə hesab edirlər ki, Rusiya heç vaxt bundan istifadə etməyəcək. Bizim nüvə doktrinamız var. Baxın orada nə yazılır. Əgər kiminsə əməlləri bizim suverenliyimiz və ərazi bütövlüyümüz üçün təhlükə törətsə, biz əlimizdə olan bütün vasitələrdən istifadəni mümkün hesab edirik. Buna səthi yanaşmaq olmaz. Nüvə silahına malik iki nəhəng gücün oxşar açıqlamaları tez-tez olur. Bir tərəf təhlükə hiss edəcəyi anda istifadə edəcəyini deyir. Digər tərəf isə... Dünya gərilmiş yay kimidir. Üçüncü dünya müharibəsi, nüvə müharibəsi kimi ifadələr leksikonumuzda özünə yer edib. Amerika Birləşmiş Ştatları 1950-ci ildən etibarən nüvə silahlarını Avropada yerləşdirməyə başlayıb. Rusiya dünyanın ən güclü nüvə silahı Sarmatı yaradıb və nüvə silahlarını döyüş fəaliyyətinə hazır vəziyyətdə saxlayır. Hazırki vəziyyətdə NATO-nun Ukraynaya qoşun yeritmə ehtimalından danışılır. Ukrayna isə 2022-ci il hadisələrindən xeyli əvvəl Amerika Birləşmiş Ştatlarına müttəfiqinə çevrilib. Beləliklə, Amerika Birləşmiş Ştatları Rusiyanın sərhədlərinə dirənib. Son zamanlar bu cümləni tez-tez eşidirik. Üçüncü dünya müharibəsinə yaxınlaşırıq. Amerika Birləşmiş Ştatları, Rusiya nüvə gücləridir və təhdidlər artır. Amerikaya qarşı birbaşa hücumlara inanmıram. Biz çox ciddi qeyri-sabitlik nöqtəsinə yaxınlaşırıq. Nüvə silahı ilk və son dəfə 1945-ci ildə istifadə edilib. Amerika Birləşmiş Ştatları Hiroşima və Nagasakini bombalayıb. Bununla da dünyada nüvə silahı yarışına təhrik etmənin əsasını qoydu. SSRİ 4 il sonra bu təhlükəli silahın sınağına başladı. Böyük Britaniya, Fransa, Çin də siyahıda öz yerini tutdu. Bəzi mənbələrə görə dünyada 13 min nüvə başlığı var və bugünə qədər 2 mindən çox nüvə silahı sınağı həyata keçirilib. Amerika Birləşmiş Ştatlarında nüvə sınaqlarının bərpası ilə bağlı məsuliyyətsiz söhbətlər gedir. 67 nüvə sınağının keçirildiyi Marshall adalarında yaşamışam. Sınaqların nüvə irsi uzun və ağırlıdır. Təkrarlanmamalıdır. Kosmosun militarizasiyası və nüvə silahlarının modernləşdirilməsi silahlanma yarışına səbəb ola bilər. Və süni intellekt potensial sabitlik pozucudur. Qəza və ya səhv hesablama ehtimalı var. Məqsəd nüvə silahlarının tamamilə məhv edilməsi olmalıdır. Biz 60 min nüvə silahından indiki rəqəmlərə düşmüşük. Düşünürəm ki, 3-cü dünya müharibəsinin qarşısını almaq olar, amma nüvə silahlarının təhlükələrinə yenidən diqqət yetirilməlidir. Bugün nüvə silahına malik 9 ölkə var ki, onlardan 5-i rəsmi nüvə dövləti hesab olunur. 1968-ci ildə imzalanan nüvə silahının yayılmaması barədə müqavilənin məqsədi bu silaha sahib ölkə sayının çoxalmasına mani olmaq idi. Cəhətlər əks effekt verdi. Dövlətlərin özünü qoruma instinkti nüvəsinə çatdı. Yeni nüvə dövlətləri var. Çin, Hindistan, son dərəcə diqqət çəkən yer olan Şimali Koreya. Biz bu ölkələrdə nə düşünüldüyünü, nəyin hesaba qatıldığını dəqiq bilmirik. Yaxın zamanda İranın da nüvə dövləti olacağını gözləyirik. Onlar nüvə proqramlarının tamamilə mülki məqsədlər üçün olduğunu bəyan etsələr də, nüvə silahına sahib olmağa hədəfləyirlər. Bu, işləri daha da çətinləşdirir. Şimali Koreyadan gələn bir sürpriz hücumunu necə hesablaya bilərik? Yəni, hazırki mühit daha da mürəkkəbdir. Amma tam miqyaslı bir nüvə müharibəsi Müharibəsinin ehtimalı hazırda çox azdır deyə düşünürəm. Əgər İran uranın miqdarını lazımi səviyyəyə qədər zənginləşdirərsə, nüvə başlığına sahib olması üçün 6 ay və ya 1 il müddət kifayətdir. Amerika Birləşmiş Ştatları isə 80-ci illərdən bəri üzərində çalışdığı W-93 adlı yeni silahını hazırlayır. Böyük Britaniya öz nüvə arsenalını artırır. Arsenalını iki qat artırmaq istəyən bir digər super güc isə Çindir. Nə təsadüf ki, bu gərgin dönəmdə Rusiya Prezidenti Vladimir Putin 24 il sonra Şimali Koreyaya səfər etdi. Bu səfər çərçivəsində iki tərəfli müdafiə sazişi imzalandı. Uzaq Şərq dövlətinin bu silaha malik olması da dünyanı vəlvələdə saxlayan amillərdəndir. Nuclear war is extremely improbable. Dünyada nüvə müharibəsi ehtimalı var. Bu müharibəni isə qazanmaq çox çətindir. Hətta gözlənilmədən edilən bir hücumda belə hər iki super gücün cavab zərbəsi olacaq. Yəni, sən məni öldürürsən, mən ölsəm, sən də öləcəksən. Bu, qarşılıqlı məhv anlamına gəlir. Bu hal illər ərzində qorxu balansını uğurla qorumağa bacardı. Hələ də belədir. Lakin indi bir çox yeni faktor var.
Hər şey isə fransız fizik Antuan Henri Becquerelin uranda radioaktivlik fenomenini kəşfi ilə başladı. Robert Oppenheimerin başında dayandığı Manhattan layihəsi ilə dünya tarixində yeni cığır açılıb. Atomun atası öz açdığı cığırda azdığını özü də etiraf edib. We knew the world would not be the same. Few people laughed. Few people cried. Most people were silent. Mehin Acıyeva, Nigar Etibar, ASTV Xəbər.